Salam əziz izləyicilərim, hər birini salamlayıram. Neçə vaxtı görüşə bilmirdik, mənim işlərimlə əlaqədar artıq mütəmadiyyən sizə kanalımda video izahlar hazırlayacağım. Həqiqət edilərdə qalmışdıq. Əslində düşündüm ki, buranı çəkməsək də olar, yeni mövzuya keçə bilərik. Çünki çox geridə qaldığımı düşünürəm, sizinlə videoları gec-gec paylaşıram deyə, yəni bir müddətdə paylaşa bilmirəm deyə, amma dedim, yenə də paylaşaq. 121-dən davam edək. Yenidə sürətli şəkildə mütəmadiyyən sizinlə videoları paylaşacağam. Siz də dostlarınızdan paylaşın mənə dəstək olmaq üçün. Kanala abunə olub videonu bəyənə bilərsiniz və eyni zamanda nəsə sözünüz olarsa rəyə də yaza bilərsiniz. Məmnuniyyətlə hər birini oxuyub nəzərə alıram. Təbii ki, etik şəkildə yazılmış rəyləri, irad və təkliflərinizi də rəyə də qeyd edə bilərsiniz. Həqiqət ədəd mövzusundan 121-dən davam edirik. 0 ilə 1 arasındadır A ədədi. Aşağıdakılardan hansı doğrudur deyir bizə. Baxaq, yəni bu kəsr ədəddir. Məsələn, 0 tam onda 2-dir. Baxaq elə A variantına. A variantında 0 tam onda 2 kiçikdir. 0 tam onda 2-nin kvadratı kiçikdir. 0 tam onda 3-ün kvadratı. Biz bunları hesablasaq, kubu da 0 onda 2-nin kubu. Biz bunları hesablasaq, bu eləyəcək 0 tam 100-də 4, digəri də eləyəcək 0 tam 1000-də 8. Yəni 0 onda 2-ni 3 dəfə vururuq, 0 onda 2-ni burada da 2 dəfə vururuq. Baxırıq ki, əslində üstünün qüvvəti azaldıqca kəsr ədədi, düzgün kəsrin, 0 ilə 1 arasındakı kəsrin qüvvəti azaldıqca nə baş verir? Ədəd kiçilir. Deməli, qüvvəti artdıqca ədəd kiçilir. Deməli, əslində qüvvətinin ən az olduğu ədəd, yəni ədədin qüvvətinin ən az olduğu versiya nədir? Böyükdür. Bu tipli suallarda, deməli bu tipli suallarda nə edirik? Mən bunu Türk kitablarından öyrənmişdim. Mustafa Yazıcı'nın kitablarından. Elə buradan telefondan da açım, ikisini bir yerdə izah edək. Həm telefonumu açım, həm də bunu. Deməli, güvənin həqiqət ədədlər mövzusundan 122-ci suala baxırıq. Mən düşünürəm ki, hər kəsin bu izahdan xəbəri olmalıdır. Çünki əvvəllər biz həqiqətən daha çətin yollarla işləmişik bu sualları. Necə deyirlər, sualın başını oynaçaraq. Amma hal-hazırda, deməli, bunun daha asan versiyası var. Mən bu izahı Mustafa Yazıcı'nın kitabından, Türk kitabından öyrənmişdim və istəyirəm sizinlə də bölüşüm. Deyir ki, ədədlər müsbət olsa da, mənfi olsa da, bunun üstünün cüt qüvvəti, məsələn bir A ədəd var, bunun üstünün cüt qüvvəti həmişə müsbətdir. Yəni, belə, bu tipli suallarda, ədədin işarəsini təyin edin tipli suallarda biz üstü cüt olanları rahatlıqla ata bilərik. S üstü 4 atıram, zaten müsbətdir. A üstü 6-nı atıram, zaten müsbətdir. O zaman baxanda görürük ki, A üstü 3, 2 idi 0. Tək dərəcə olduğu üçün tək dərəcədə mənfidirsə mənfidir, müsbət isə müsbətdir. Yəni tək dərəcə problem yaratmır. Burada A üstü 3, 2 idi 0-dırsa, deməli A özü mənfidir. Digərində S üstü 5, 2 idi 0-dırsa, 0-dırsa, deməli S özü mənfidir. Deməli, A mənfidir, C mənfidir. Baxırıq, mənfi bir ədəd vurulsun B, kiçikdir 0 olması üçün hər tərəfi mənfiyə bölsək, o zaman işarə dəyişir, olur B böyükdür 0. Deməli, B də nədir? Müsbətdir. Mənfi, müsbət, mənfi olaraq davam edir. Doğru cavab olur C variantı. Eyni zamanda 123-ü də o formada işləyə bilərsiniz. Deməli, 123-ə baxırıq. Bunu Instagram üçün demişdim, təbii ki, sizin üçün izah edəcəm. A üstü 4 müsbətdir atırıq, S üstü 2 müsbətdir atırıq. Sonra baxırıq, burada görürük ki, A kiçikdir 0, deməli A mənfidir. Burada görürük, S kubu kiçikdir 0, yəni S mənfidir. A mənfidir, S mənfidir. A mənfidir, B kiçikdir 0. O zaman hər tərəf mənfiyə bölsək, B də böyükdür 0 olur. B də müsbətdir, mənfi, müsbət, mənfi ilə eyni şey olur deyəsən, S var ya. Digərinə baxırıq, burada x kvadratını atırıq, qalır y kiçikdir 0, deməli y mənfidir. Və burada z üstü 4 atırıq, x kiçikdir 0, x də mənfidir. Deməli x də mənfidir, y də mənfidir, x də mənfidir, y də mənfidir, z böyükdür 0. Mənfini mənfiyə vuranda olur müsbət, z özdə nə olur 0-dan böyük, yəni müsbət. X mənfi, y mənfi, z müsbət. Mənfi, mənfi, müsbət, doğru cavab olur C variant. Baxırıq 125-ə. Deməli, A kvadratını atırıq, gördük, B 0-dan böyükdür, deməli, B müsbətdir. B kvadratını atırıq, görürük, C 0-dan kiçikdir, C 0-dan kiçikdir, deməli, C mənfidir, B müsbətdir. Burada da C kvadratı zətin atılır burada, qalır A böyükdür 0. Deməli, A da müsbətdir. Deməli, A müsbətdir, B müsbətdir, C mənfidir.
Seninle nəyə vursaq mənfi olacaq? Seninle nəyə vursaq mənfi olacaq? Bu mənfi olmalı idi. ABC hasilə də mənfi olmalı idi. A sıfırdan kiçik idi, xeyir sıfırdan böyükdü. S yazıb sıfırdan böyükdü, xeyir mənfi. Bu da getdi. Bəli, seninle beyni vuranda cavab nə eləyir? Mənfi. Doğru cavab olur D variantı. Burada A kvadratını atırıq, qalır B müsbət. Sonra B kvadratını atırıq, qalır S mənfi sıfırdan kiçikdir. Burada S mənfi olduğu üçün o zaman A da mənfi olmalıdır ki, vurulanda böyükdür sıfır olsun. O zaman A da mənfi. Deməli A mənfi, B müsbət, S mənfi. S müsbətdir, deyir səhvdir. B mənfidir, deyir səhvdir. A müsbətdir, deyir səhvdir. AB hasili sıfırdan böyükdür. A ilə B-nin hasili xeyir, mənfidir, sıfırdan kiçikdir. Və BC hasili. BC hasili sıfırdan kiçikdir. Bəli, E variantı sıfırdan kiçikdir. Baxırıq bura. A kvadratı zaten müsbət atıram. S olur müsbət. B kvadratı atıram, qalır A mənfi. Burada da S kvadratını atıram, qalır A, B mənfi. Deməli, A mənfi, B mənfi və S müsbət. Belə yazıb ki, sizi çaşdırsın. A mənfi, B mənfi, S müsbət. Doğru cavab olur A variantı. Deməli, A kvadratı attım. Deməli, B müsbətdir. Sonra burada dursun. Durmasın. B müsbətdir, düzdür. Üstü 7 də zaten müsbətdir. O zaman S nə olur? Mənfi olur. Kiçik sıfırdır. Sonra S mənfidir. Bəli. Deməli, sıfırdan kiçik olması üçün A özü də müsbət olmalı ki, müsbəti mənfiyə vuranda sıfırdan kiçik olsun. Üstü zaten tək dərəcədir. Bizim üçün heç bir əhəmiyyət daşımır. Ona görə də A müsbətdir. Deməli A müsbət, B müsbət, C mənfi. Doğru cavab oldu D variantı. 129-dan davam edirik. Bir A-nın modulu B-dən kiçikdir. A, B hasili mənfidir. A-nın modulu B-dən kiçikdirsə, deməli A-nın modulu B-dən kiçikdir. A-nın B-nin hasili sıfırdır. Deməli, bunların ikisi mənfi ola bilməz. Çünki hasillər o zaman müsbət olardı, getdi. B böyük olduğu üçün B özü də mənfi ola bilməz. Yəni, mənfi moduldan böyük ola bilməz, düzdür. Deməli, B müsbətdir. A da mənfidir. Amma modulca kiçikdir. Yəni, A mənfi 2-dir. B də 3-dür, məsələn. Ona görə doğru cavab olur A variantı. Burada bizə belə bir sual verib, maraqlıdır. Deməli, deyir ki, AB hasili bərabərdir 5. Hər tərəfi mənfiyə bölsən, A plus B hasili bərabərdir mənfi 5. Yəni, bir dəfə AB-ni 5-ə bərabər edeyim, bir dəfə buranı götürürəm. Bir dəfə də bununla bunu bərabər edeyim, görüm nə alınır. Burada da, baxsın əgər, AB hasili bərabərdir mənfi A çıxaq B. Mən burada hər tərəfi AB-yə bölsəm, AB-yə bölsəm, o zaman onlar 1 bərabərdir. Mənfi 1 bölə B çıxılsın 1 bölə A. Düzdür, düzdür. Bu da dursun burada. Dursun burada. Baxaq. Ya ikisi də mənfidir. Yani burada baxanda görünür ki, arkadaşlar, burada baxanda görünür ki, bunun ikisi də mənfidir. Bunun ikisi de mənfidir. Hardan görünür? Məsələn, bura tutaq ki de 2 onda 5'den 2'dir. 2 onda 5 2 olabilməz. Misal üçün de atıram bir rəqəm. Ama böyük mənfidir. Sözsüz ikisi de mənfidir. Ya ikisi de müsbətdir. İkisi de müsbət ola bilməz. Məsələn, 2 ilə 3 ola bilməz. Çünki bunun cəmi verir mənfi. Bu getdi. Cavabını almağına baxmayın, biz işarəcə təyin edirik. Sonra burada da 2 ilə 3 ola bilər, amma burada ola bilməz. Deməli, bu getdi. Eyni zamanda mənfi 2 ilə 3 ola bilməz. Misal üçün deyirəm. Mənfi 2 ilə 3-ün hasili verir mənfi, amma cavab müsbətdir. Deməli, bu da ola bilməz. Amma mənfi 2 ilə mənfi 3 ola bilər. Hasilləri müsbət verir mi? Bəli. Mənfi 2, 3 burada verir mi müsbət? Bəli, burada da verir. Deməli, A ilə 1 mənfidir. Burada B-nin mənfi olmasında heç bir problem yoxdur. B, 1 bölü B çıxılsın. Lakin A mənfi olduğu üçün moduldan çıxanda çıxacaq mənfi. 2 dənə mənfi olur müsbət, olur 1 bölü B. Bir bölək B bərabərdir. Bir bölək B üstə gələk bir bölək A. Biz de buradan her tərəf mənfiyə bölsə olur mənfi bir bərabərdir. Bir bölək B üstə gələk bir bölək A. Və o da oldu C variantı. Desəz 5 nəyə lazımdır? Ortaq məxrəc eləyəndə də görəsiz ki, zaten sürətdə bu 5 ixtisar gedir.
3.4-də ədədin tam hissəsini bizdən soruşur. Tam hissəsi 3-dür. A variantı. -7.6 ədədin tam hissəsi -7. Amma -7 götürmürük. Yəni tam hissəsi -7 deyil də. Yəni burada 3 rahatlıqla götürə bilirsə, burada götürə bilmirik. Ona görə burada -8 üstə gəlir. 0.4 götürürük. Yəni olur -8 A variantı. Tam hissələrin cəmi deyil. Burada -3-də -3 görünür. Bundan 1 var kiçik. -4. Sonra digərin tam hissəsi 2, digərin tam hissəsi 5, digərin tam hissəsi 3. Ondan da 4 çıxanda 6 doğru cavab olur C variantı. Kök altı 12-nin tam hissəsini soruşur. Kök altı 12-dən təxmini nə qədər çıxır? Təxmini alınır 3 tam. Nə qədər tam hissəsi olur 3? 6 kök altı 3-ün tam hissəsini tapmaq üçün 6-nı salmalıyıq kök altına. 6 kök altında olur 36, yəni kökün daxilinə saldıq. 36-nı 3-ə vurduqda 108, 108-dən də təqribi alınır 10 tam nə qədərsə, yəni E variantı. 5.3 ədədin kəsir hissəsi 5 plus 0.3-dür, yəni A variantı kəsir hissəsi. Burada isə götürürdü mənfi 3 üstə gələk, burada da 0.25 alınır ki, mənfi 2.75 alınsın, yəni C variantı. Kəsir hissələrinin cəmi. İndi baxaq. Bunun mənfi 3 üstə gəlir 0.3 alırıq ki, mənfi 2.7 alınsın. Burada isə alı yazırıq 3 üstə gəlir 0.3. Bunun kəsiri 0.3-dür, bunun kəsiri 0.3 toplayanda eləyir 0.6. Kök altı 3-ün kəsir hissəsini soruşur. Kök altı 3-ün tam hissəsi nə qədər? Təqribi nə qədər çıxır bunun? 1 tam nə qədərsə? Deməli mən bu ədəddən bunun tam hissəsini çıxsam, yəni 1 tamı çıxsam nə alınacaq? Alınacaq kəsir hissə, yəni E variantı. Böyle harda dayanır. Gidə biləcək. Bitirərik bugün videonu. 5 kök altında 3 ədədin kəsir hissəsini bizə deyir. Biz bunu kök altına salmalıyıq. 5-i içəri salırıq. Olur 25. 3-ə də vurduq deyir. 75. Ləbii ki, belə olur. Kök altında 5 vuraq 5. İçəri 2 dənə gelir və 3. Kök altında 75 təqribi yaxındır. Nəyə yaxındır? 64, yəni 8. Bunun tam hissəsi 8-dir, düzdür. Deməli, mən verilən ədəddən tam hissəni çıxsam, nə alıram? Kəsir hissəni alıram. Qiymətini bizdən soruşur. Birinci məxrəci yazaq. Məxrəc belə olacaq. İçəridə bir dənə ədəd var, 9. Çöldə 2 dənə ədəd var, olur 900. Və bütün 123 ədədindən, 123 ədədindən çıxmalıyıq çöldəki ədədi, 12-ni. Olur 111, yəni 900-də 111. Və ədədin tam hissəsini bizdən soruşur. Hə. Bunun da başında bir bölək olduğu üçün, yəni əsas kəsir xəttinin sürətində bir bölək olduğu üçün bərabərdir, tərsinə çevrilir. Olur 111-də 900. Bu da nəyə bərabərdir? 8 tam 111-də nə qədəsəyəm? 888, yəni 12. Tam hissəsi olur 8 tam. 20-də 7 kəsirinin tərsi ilə 20-də 17 kəsirinin tərsi ilə kəsir hissəsinin hasili. Deməli, bu tərsi ilə kəsir hissəsi nasıl? 20-də 17 ədədin tərsi 17-də 20-dir. 20-də 17-nin kəsir hissəsi elə bu özü kəsirdir də düzdür. 17-də 20. Bu da 20-də 17-dir. Deməli, nədir? Tərsi ilə kəsir hissəsi. Hasil nəyə bərabərdir? 1-ə. Düzgün kəsir olduğu üçün. İndi bunun tam və kəsir hissələrinin hasili. Baxaq görə. 37 tam 3-də 37 bərabərdir. 12 tam 3-də 1. Bunun tam hissəsi nədir? 12-dir. Kəsir hissəsi nədir? 3-də 1-dir. Bir-birinə vuranda. 3-ə bölürəm 1, 12-ni 3-ə bölürəm 4. Cavab nə edir? 4. Yəni D variantı. 4 kök altı 3 ədədinin tam hissəsini tapın deyir bizə. Deməli, bunun tam hissəsi 4-ü içəri salırıq. 4, 4, 16, 3-ə vuranda 48. Kök altı 48-in təqribi nə qədər alınır bundan? Deməli, alınır 6, 36, 7, 49, 7 ola bilmir, ona görə olur 6 tam nə qədərsə, yəni C variantı. Aşağıdakı ədədlərdən hansının kəsir hissəsi ən kiçikdir? Bunun kəsir hissəsi 2-dən çıxırıq, yəni 0.7-dir. Bunun kəsir hissəsi 0.8-dir. Bunun kəsir hissəsi 0.4-dür, bu 0.6-dır, bu da 0.1-dir. Hər birində bir vaxt kiçiklə cəmlənir də, ona görə cavab C variantıdır. Ən kiçiyin kəsir hissəsi 0.1-dir. Kəsir hissəsi əksinin neçə faizidir? Əksi 1 tam 125-dir. Yazıram aşağıdan. Kəsir hissəsi də bunun mənfi 2 üstə gəlir 0 tam 75-dir.
Yaz hissəsi 0,75. Neçə faizdir? Təbii ki, vergülləri atıram. Çünki hər birində vergüldən sonra 2 rəqəm var. Və ixtisar edirəm. 75-i 25-ə bölürəm 3. 100-ü 25-ə bölürəm 5. 5-i 5-ə bölürəm 1. 100-ü 5-ə bölürəm 20. 3-ü de 20-yi vuranda 60 faiz. Baxırıq bura. Mən suala baxanda bunun düstur olduğunu görürəm. Deməli, bu bizim düsturumuz. Deməli, bu düsturdur. Tam kvadratın düsturudur. Burada olur nə? Kök altında x çıxaq üçün kvadratın. Amma kökdən kvadrat çıxırsa, köklə kvadrat gedirsə, yəni kök altına bir ədəd çıxırsa, bu mütləq modulda çıxmalıdır. Üstə gələk. Digər modulda x plus y plus 2 bərabərdir 0. Mən baxıram ki, burada bu modulda müsbətdir, bu modulda müsbətdir. İki müsbət ədədin cəmi o vaxt sıfıra bərabər olar ki, həmin ədədlərin hər biri nəyə bərabər olsun sıfıra. O zaman yazırıq ki, x çıxaq 3 bərabərdir 0, x bərabərdir 3. Digərində x plus y plus 2 bərabərdir 0, x 3 daxı. Y bərabərdir 3 ilə 2 toplanır 5, sağ tərəfə keçir olur mənfi 5. Deməli, x 3-dür, y mənfi 5-dir. Bizdən də y-ı soruşurdu. Doğru cavab olur. A variantı. Ədədlərin ədəd ortası deyil. Üçünü də topluyorsunuz. 12, 18, 30 topluyorsunuz. Eləyir 60. 60-ı da bölürsünüz. Onların sayını eləyir 20. Ədəd orta 20. 15, 17, 22. 15, 17, 22 topluyoruz hamısını. 32. Deməli topluyoruz. 32, 22 eləyir 54. Bölürük yenə sayına. Eləyir 18. Yəni B variantı. İki ədədin ədəd ortası 49-dursa, deməli bu ədədlərin cəmi belədir də bölünsün 2 bərabərdir 49. Deməli bu ədədlərin cəmi 98-dir. Bu ədədlərdən biri 24 olarsa, məsələn bu 24 olarsa, o zaman y bərabərdir 98 çıxaq 24 edir 74, yəni B variantı. Ümumiyyətlə yadınızda qalsın, 2 ədədin ədəd ortası deyirsə, onda həmin ədədlərin cəmi 2 vurulsun 49. 3 ədədin ədəd ortası deyirsə, onların cəmi 3 vurulsun 49 da misal üçün. Sayı həmin cəmi ədəd ortaya vurmaq lazımdır. 2 ədədin ədəd ortası 24-dürsə, deməli bu ədədlərin cəmi nəyə bərabərdir? 24 vuraq 2, yəni 48-ə. 2-nin 24-ü vurur. Bu ədədlər üçüncü ədəd əlavə etdi deyə, yəni bir dənə S əlavə etdi deyə, x plus y plus deyə, neçədən ədəd olur? 3-dən ədəd olur. Alınan üst ədədin ədəd ortası 20 olur. 3-ü 20-yə vururuq, eləyir 60. Bizə deyir ki, üçüncü ədəd tap, neynəmək lazımdır? Burada x plus y-ın yerinə 48 daxı, yazıram 48, o zaman S bərabər olur. 60 çıxaq 48, yəni 12. İki ədədin ədəd ortası 18-dir. O zaman bu ədədlərin cəmi nəyə bərabərdir? 36, 2 vura 18. Üçüncü ədəd bunları əlavə olunanda, bir S ədəd əlavə olunanda, alınan üç ədədin cəmi, yəni 3 vurulsun 21 olur 63. Burada x plus y 36 da yerine yazıram 36. O zaman S bərabər olur. 63'den 36 çıxanda 27'ye cevap. 2 ədədin ədəd ortası bu ədədlərin ikisinde 12 var çoxdur. Deməli 2 ədədin ədəd ortası nədir? 2 vurulsun ədəd orta. Belə yazaq da. Bir bu ədədlərin kiçiyindən 12 var çoxdur. Belə bir şey yazaq. Deməli mənim 3 tane ədədim var. Biri burada olsun, biri burada olsun və biri də burada olsun. Ədədlərin fərqi modu olsun. Bunların cəmi bölünsün 2 bərabərdir ədəd ortası. Deyir ki, 2 ədədin ədəd ortası bu ədədlərin kiçiyindən 12 var çoxdur. Kiçiyi x-dırsa, gəlin kiçiyinə k yazaq da k-dırsa. Bu da bundan 12 vahid böyükdür. Bizə deyir ki, bu ədədlərin fərqi. Gəlin birinci, üçüncü ədəd tapaq. 2-ni vururam sağ tərəfə. Olur k plus y bərabərdir. 2k plus 24. 12-ni də 2-yə vurdum 24. Və y bərabərdir. 2k-dan k çıxıram. Olur k plus 24. Deməli, böyük ədəd budur. K plus 24-dür. Kiçik ədəd də k-dır. Fərqini bizdən soruşur. K plus 24-dən k-nı çıxanda nə edir? 24 edir. Ədəd ortası 35 olan 7 ədədlə hansı ədədlər? Deməli 7 dənə ədədini belə yazaq. A7. Ədəd ortası 7 vuraq 35-dir. Cəmləri 7 vuraq 35-dir. Bir dənə də ədəd əlavə olunur. Neçə ədəd olur? 8 ədəd olur. Bunların da cəmləri 8 vuraq 40-dır. Ədəd orta 40-dır. Tərəf tərəfə çıxanda biz axırıncı ədədi tapmış oluruq. Yəni A8-dən A7-dən çıxanda sonuncu ədədi tapmış oluruq. Sonuncu ədədi yazaq C.
8-i 40-a vuranda 320, 320, 7-ni 35-ə vuranda 49, 49-u da 5-ə vuranda eləyir 245. Qarandaşımı tapa bilsəm, deməli 245. O zaman sonuncu ədəd 320 çıxaq 245, 5, 7, 75 edir, yəni D variantı. Davam edirəm. 3 ədədin ədəd ortası onlardan. 3 ədədin ədədi ortası. Yuxarıda kaldı biri. Onlardan hardan oxudum? Hə, 3 ədədin ədədi ortası 18'dir. Deməli, 3 dənə ədədim var. A plus B plus C bərabərdir. 18 vuraq 3. Cəmi o zaman nə eləyəcək? 54. Onlardan biri 8, onda 8'dir. Yəni A plus B, o birisi olsun 8, onda 8 bərabərdir 54. O zaman bu iki ədədin cəmi nə eləyəcək? 54 çıxaq 8, onda 8. Deməli 46'dan da 0, 45, onda 2 eləyir. Düzdür. Bizə digər iki ədədin ədəd ortasını soruşur. Təbii ki, cəmin yarı bölməliyəm. Eləyəcək 22 tam onda 6, yəni C variantı. Bunların ədəd ortasını soruşur. Toplayaq. Eləyir 66, 66'ın da 3'e böləndə 22. 3 ədədin ədəd ortası 16'dır. O zaman bunları cəmi nə edir? 3 üstə gələ 16, yəni 48. Bunlara bir dənə 12 əlavə olunsa, yəni cəmə 12 əlavə olunur, olur. 60 ədəd neçə dənə olur? 4 dənə, 60-ı 4-ə bölürük. Nə edir ədəd orta? 15. Bizdə bunların həndəsi ortasını soruşur. Həndəsi orta nə idi? Kök altında 2 dənə ədəddir də. İkinci dərəcədən 16 vuraq 36. 16'dan kök alınır 4, 36'dan alınır 6. Hasilləri də eləyir 24. 12, 21 ay ədədlərinin ədəd ortası 20'dir. Deməli 12, üstə gəli 21, üstə gəli A. Nesdən ədəddir? 3 ədəd vururuq 20'ye. Bərabərdir 60. 12 A ədəd. Gəlin birinci A'nı tapaq. Tapaq. Bizə 12-nin 12A ədədlərinin ədəd həndəsi ortasını soruş. Hə, bax. Əbim ədəd ortasını soruş. A bərabərdir. 12-nin 21, 33, 60-dan da 33 çıxan eləyir 27. 27. 12 bunların hasili. 12 vurulsun 27 kök altında. 9 vuraq 2 eləyəcək 18 A variantı. Həndəsi orta yenə kök altında 9 vuraq 4. 9'dan alınır 3, 4'dan alınır 2, eləyir 6. Bunların həndəsi ortası deyəndə şu 3-cü dərəcədən 1 vuraq 12 vuraq 32. 3 dənə dedi. Deməli 12 4 vuraq 3'dür. 12 deyil 2'dir. Şu 2'ni 32'ye vuran eləyir 3-cü dərəcədən 64. 64 də 4 üstü 3'dür və cavab alınır 4, yəni A variantı. Alabileceği en küçük kıymet neçedir? Modul ifade olduğu için modul ifade hemşe müsbət alır. Alabileceği en küçük kıymet de nedir? Sıfırdır. İfadesinin alabileceği en küçük kıymetdir. Sıfırdır. Deyelim ki, hansısa kıymetinde en küçük alır. Netice en küçük olur. O zaman 5 yazardık. X ve Y mənfi ədədləri için X küçük Y olarsa aşağıdakilardan hansı en büyük? X'ın küçükten, X'ın küçükten küçüktirse, yani misal X mənfi 5'dir, Y mənfi 2'dir. Hansı en büyüdür? Baxaq. Deməli, mənfi 5, mənfi 2 olur 7. Sonra mənfi 5, mənfi 2 olur mənfi 7. Ədədlərdə fərq eləmir. Yəni, istədiyiniz ədədi götürə bilərsiniz. Mənfi 5, mənfi 2, bu olacaq müsbət, yəni mənfi 3. Mənfi 5 olacaq müsbət 10. Və mənfi 5, mənfi 2, müsbət 5, çıxaq 2, bu deyilir 3. Bizə deyil, ən böyükdür, E variantı. X, Y ədədlərinin ədədi ortası A-ya bərabərdir. Deməli, baxaq. X və Y ədədlərinin ədədi ortası. 2 dənə olduğu üçün o zaman cəm olacaq 2-ya, 2-ya vurulur. X, Y, Z ədədlərinin ədədi ortası da 3 dənə olduğu üçün B-də xı cəmi olacaq 3B. Bizə deyək ki, Z-ə aynən B.
X ile Y'in 2 adı düzlüğü. Burada yazdım ki X, Y'in 2 adı. Ben X, Y'in yerine koyuyorum 2 A. O zaman Z beraber olur. 3, B çıxar 2 A. Ne var? Hansı deyir bu şartı ödüyür? Hansı bu şartı ödüyür? Deməli, cüt. Deməli, baxın, üstü cüt dərəcələr böyükdür, tək dərəcələr kiçikdir. Deməli, bu kəsr ola bilməz. Yəni, ümumiyyətlə, müsbət ədəd ola bilməz. Sözsüz ki, mənfi ədəddir. İndi mənfi ikini yoxlayırıq. Mənfi ikini yoxlayırıq. Mənfi ikinin kvadratı eləyir müsbət 4. Mənfi iki üstü 4 eləyir 16. Sonra mənfi ikinin kubu mənfi 8. Bu da mənfi 2. Mənfi 2, mənfi. Belə bir şey ola bilməz. Mənfi 0, 10 da 5'e baxıq. Mənfi 0, 10 da 5'in kvadratı eləyir 0 tam %25. Mənfi 0, 10 da 5 üstü 4 eləyir 0 tam %625. Mənfi 0, 10 da 5'in kubu eləyir mənfi 0, 125. O birisi de eləyir mənfi 0, 10 da 5. Ha, bu doğrudur. Cevab B variantı. Mənfidir ona görə ki, cütlər böyükdür. Və mənfidir ona görədir ki, üstü kiçildikcə neyinir? Ədəddə, yəni kəsirdir ona görə ki, üstü kiçildikcə ədəddə ən kiçik olur. Yəni, üstü qüvvəti çox olan bundan böyükdür. Mənfi və kəsir olduğu üçün. B mənfidir, A da mənfidir. Mən B A'dan böyükdür. Gəlin baxaq, sadələşdirək. Kəsir xətti çəkək. Deməli, bu A plus 2B'nin kvadratıdır. Məsələn, A mənfi 2, B mənfi 2, A mənfi 1 olarsa, yaxşı, bunu seçmədim. B mənfi 3, A mənfi 1 olarsa, deməli, A mənfi 1'dir, B də mənfi 3'dür. Bura verir mənfi. Ona görə biz baxırıq modulda. A plus 2B çıxır. Hələ ki, moduldan çıxardıq, sonra baxaq. Sonra digəri normal yazıram. 5B çıxaq 2A çıxaq 3. Burada modul yox. Digərində B bölünsün. Bura modulda B çıxır. Çıxılsın. Bu da elə modulda B çıxaq A. Araşdıraq. Mənfidir, müsbətdir. Bura verdi mənfi. B mənfidir. Bu da mənfidir. Burada mənfi 3. Müsbət 1. Bu da mənfidir. 3-ü də mənfidir. O zaman modulda necə çıxardacaq mənfili? Mənfi A çıxaq 2B. Mənfili çıxartma mısın? 5B çıxaq 2A çıxaq 3. Aşağıda da B'ni mənfi B'ye bölən elə də mənfi 1. Bu mənfili çıxar axı belə mötərzədən. 2 dənə mənfi olur üstə gələ. Olur üstə gələ B çıxaq A. Baxıram. Mənfi 2B ilə 5B eləyir 3B. Mənfi ilə mənfi 2A eləyir 3A çıxılsın 3. Burada da B çıxaq A çıxaq 1. Bir-birinə bölsə cavab nə alınır? Alınır 3, yəni D variantı. 167-dən davam edirik. Deyir ki, kəsir hissəsindən 4 dəfə böyük olan neçə müsbət ədəd var? Düzdür, bu sual məndə qaranlıq qaldı. Yenidə izahda müəyyən qədər gedəcəm. Rəydə nəsə təklifiniz olarsa, bu sualla bağlı yazarsız, mən də baxmaq istəyirəm. Ya da olar ki, özüm düşünüb taparamsa, sizdən bölüşərəm. Bilirik ki, ədəd tam hissədən və kəsir hissədən ibarətdir, düzdür. Bizə deyir ki, kəsir hissəsindən 4 dəfə böyük olan neçə müsbət ədəd var? Yəni, bunun tam hissəsi və bir də yəni ədəd deyir ki, kəsir hissəsindən 4 dəfə böyük olan neçə deyir ədəd var? Biz burada yazırıq, vurulsun 4 bərabərdir, ədəd özdə bərabərdir, tam hissə, üstə gələk kəsir hissə, düzdür, müsbət ədəd deyir bizə. Və burada, əgər buradan çıxılarsa, o zaman tam hissə bərabər olar. 4 kəsir hissədən 1 kəsir hissə çıxılarsa, qalar 3 kəsir hissə. Burada sadəcə, məsələn, deyirəm, 0 ödənə bilər ki, 3 vuraq 0, 0 versin. Amma, yəni, 2 dənə yazıb variantda. İkinci nədə onu bilmirəm. Bu sualla bağlı təkliflərinizi gözləyirəm sizin. 168-də amma problem yoxdur, 168-də. Orada deyir ki, kəsir hissəsi ilə tam hissəsinin nisbəti, yəni ədədin kəsir hissəsi ilə tam hissəsinin nisbəti 1 böl 5-dir. Yəni tam hissə elə bir ədəddir ki, kəsir hissəni 5-ə vuranda tam hissə orada alınsın. Burada kəsir hissə ancaq ola bilər 0,12, 0,14, 0,15,
6, 0, 10, 8, 4 tane ola bilər. Doğru cevap olur D variantı. 2 vuranda 0, 10, 2, 5'e vuranda tam olur 1. 0, 10, 4'ü 5'e vuranda tam olur 2. 0, 10, 6'ı 5'e vuranda tam olur 3. 0, 10, 8'i 5'e vuranda tam olur 4. Fişe bitti. Diğerinde ama tam hisse beraber idi. Kesir hisse vurak 3. Yani burada kesir hisse neyi yerine koysam burada tam ədəd alınmış. Burada budur məsələ. Belə. Davam edelim. 69. A bölü 2 düzgün olmayan kəsrinin tam ve kəsr hissələrinin hasili 7 olarsa. Deməli, A bölü 2 düzgün olmayan kəsrinin tam ve kəsr hissələrinin hasili 7 olarsa. Burada A bölü 2. A bölü 2. Yəni burada A'nın yerine ne olur olsun? Düzgün olmayan kəsrdirsə A'nın yerine ne olur olsun? Burada kəsir isə ya buradaki A ədədi 2'ye tam bölünəcək olacaq məsəl üçün ya belə olacaq A bölünsün 2 bərabərdir olacaq bir B ədədi ya da ki olacaq A bölünsün 2 bərabərdir B plus 2'de 1 yəni 0 tam onda 5 ədədi qalıq 1 qalacaq. Bizə dedik ki tam və kəsir hissələri bölündüyü zaman tam kəsir hissə olur 0. Tamdan kəsir hissənin hansı 7 isə deməli bu variant getdi. Bu variant getdi. Qaldı. B plus 0 onda 5 ehtimal. Tam ve kəsir hissələrin hasili. B vurulsun 0 tam onda 5 bərabərli 7'dirsə. O zaman B bərabər nədir? 14'dür. Yəni belədir. A bölü 2 bərabərdir. 14 üstə gelir 0 onda 5. A bölü 2 bərabərdir. 14 tam onda 5. A da bərabərdir. 14 onda 5'i 2'ye vuranda 29. E variantı. Yine A'nın yerine 29 koyup yoxlaya bilərsin. Tam hissesi kesir hissesinden 4 defa böyük olur. Demek tam hisse kesir hisseden 4 defa büyüktür. Burada x'in yerine olabilir. 0 tam onda 5. Ki burada tam hisse 2 alsın. 0 onda 6 olsa. Yani burada tam hissen yaratmır da hiçbiri. Başka ne olabilir? Bu da yaratmı düzdür. Sonra 0 tam 125 ola bilər. 1 verir. Başka məncə yoxdur. Başka var. Burada bölünsün. Kəsr olsun. Bir de 0 tam %75 ola bilər. 0,75 de 4'e vuranda 3 verir. Sonra sonra 25 vur 1, 25 vur 2, 25 vur 3, 25 vur 4. Şu 3 de cevap olur C variantı. Başka var mı? Burada bitti. Deməli 170'de bitti. Hala videonu beğenmeyi, kanala abone olmayı unutmayın. Ve 162 ile 167 ile bağlı rəylərinizi gözlüyorum.